teyze mesela narasıl yoktu ki dişlerde. Yumum. Terpeme olur aşağı tane ama sizde burada damaklar var. Onları götürmek istemiyorum ki. Damak çok boşalmasın. Aşağı damağı biraz saklamak zaten. Olmasa gerek size saklayabilmesin. Gerek implant koyar. Çok sağ olsun doktor. Allah ömrünü uzun edersin. Geldiği bir... Bizi bir asa kimi, bir ana kimi karşıladı. Allah ölenlere rahmet eylesin. Yani ki ananın dişini saklayabilmirdi ağzında. Yani ananın dişini özür isteyen kimi düşerdi. Allah kömək olsun, geldi. Rafet doktora razı olma. İsmailov Rafet, Şirvanşəhər Stomatoloji Klinikanın baş həkimi. Həkim stomatoloq. Özüm müharibə iştirak etmişəm. Müharibədən sonra da qazilərə, şəhid alanlarla çalışmışıq ki, əlimizdən gələn yardımları edək. Yenidə Əkbərəmi Fatma ana bizə müradiyyət elədi. Dişlərin aidinə problem varsa həll etdik. Və yenə də gələcəkdə nəsə bir problem olsa, yenə də biz onları yenidə aradan qaldıracaq. Çalışacaq ki, hər biz... Halda bütün şəhid alanlar, qazilər bizdən razı qalsın.